Dün gecə heç yatmamışıq, gah yatmışıq, gah yatmamışıq. Bir tərəfə yata bilmir də, bir tərəfindən çox vurulsa deyə, bir tərəfindən yata bilmir, o tərəfinə yatır. Dün gecə vapşana rahat yatmışıq. Yeməyə də cinləmin çox zəifdir. Bugün demək olar ki, heç nə yeməyib, adi çay, bir də doğrama qatıq yeyibdir. Bugün səhərdə vapşı elə də nə. Bir cədənə yumurtanın üstündədir. Çox yedizdirə bilmirəm. Da yemir deyir, ürəyim bulanır. Eləcə deyir, ürəyim bulanır. Bir də çənəm deyir, ağrıyır. Çənəsində niyə ağrıdığını ürəyə bilmirəm. Deyir, çənəm ağrıyır. Bir də ürəyim bulanır. Çox yedir. Bəzi yeməklərin də adını çəkirəm. Deyir, eləcə deyir, demə, ürəyim bulanır. Mənim ürəyim deyir. Görəkdən ətər olacaq. İşin axırı hara gedəcək bilmirəm.